Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən Anamaya, Astafa rayonunun Bakı-Qazax yolunun Qarabağ məhəlləsində yolun kənarında mərminin tapılması barədə məlumat daxil olub. Məlumata əsasən agentliyin xüsusi mobil çevik əməliyyat qrupu Daxili İşlər Nazirliyinin Astafa rayon polis şöbəsinin və mərkəzi xəstəxanasının 103 xidməti əməkdaşları dərhal həmin əraziyə göndərilib. Təcili təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində bir ədəd 122 millimetrlik 9M22U raketi aşkar olunub, zərərsizləşdirilməsi üçün götürülərək agentliyin mərkəzi məhv etmə ərazisinə daşınıb. Raketin ətrafında 500 kvadrat metr əraziyə yerüstü baxış keçirilib, əlavə təhlükəli əşya və qurğu aşkarlanmayıb.